Mənim şikayətim 2018-ci ilin may ayında özümə məşğulluqla bağlı pilot layihəyə qoşuldum mən Yevlax rayonu məşğulluq mərkəzinə. Bir ay kurslara getdim. İmtahanlardan uğurla keçdim. Özünə məşğulluqla bağlı nə qədər vəsait ayrıldığını bilirsiniz? Özünə məşğulluqla nə qədər vəsait ayrıldığını bəli bilirəm. 2018-ci ilin yanvar ayının 1-də özünə məşğulluqla bağlı 35,8 milyon manat 7 min aləyə ayrıldığını bilirik. Siz plana nə qədər vəsait qeyd olmuşdu? Mənim biznes planımda 5 min manat dəyərində 2 dənə yanı balalı heyvan qeyd olunmuşdu. Bunların da yanında, yəni gördüyünüz kimi altından bala çəkilib satılıb. Yanında balaları yoxdur. Qoca mallardır. Bəs sizə bazardan isə baş mal alırdılar ki, siz bizə müraciət etdiniz. Mən bazarda çıxartmıyırdılar. Bunları bu heyvanların ikisində tıra doldurulmuş şəkildə gətirib qapı-qapı paylayırdılar. Mən götürmədim. Yəni bu heyvanlar mənim özümün dölü. Kəndə veriblər, yəni öz etirazımızı bildirmişik. Bu haqda harasa müraciət etmişsiniz? Bu haqda cənab prezidentimizə müraciət etmişik. Sosial müdafiə nazirinə, Korrupsiya İdarəsi Kamran Əliyevə, İnsan Hüquqları üzrə Elmira xanım Süleymanova, Anar Bədərbəliyə, məşğulluq xidmət rəisi. Bu işlə bağlı Yevlax məşğulluq sənə deyir ki, bəs? Bu işlə bağlı Yevlax məşğulluq mənə deyir, get, nə bilirsən, onu elə. Yəni, bu işdən cənab prezidentin də xəbəri, sosial müdafiə nazirinin də xəbəri var, hamısının da xəbəri var. Yevlax rayonun Qoyun Binəsi kəndində yaşayıram. Məmmədova Zemfira Qəzənfər qızı. Özünə məşğulluq proqramına getdim. Özünə məşğulluq idarəsinə getdim. Düzdür, işsiz olsam da mənə heç iş problemdir. Belə problemdir ki, birinci qrup əllə baxıram. Ona görə də mən onu qoyub, heç bir yerə gedib işləyə bilmirəm. Ona görə də getdim, xahiş elədim Elgün müəllimə, Vaqif müəllimə. Yəni, xahişimi yerinə yetirdilər, dərsə getdim, dərs aldım, imtihan da verdim. Amma mal-heyvan məsələsi gəlib ortaya çıxanda maşına yığıb qoca inəkləri, laq biri yıxılıb ölmüşdü, xırıldayırdı, gözü çönmüşdü. Elə hamı güldü qonum qonşu üçün. Bu nədir? Bu yazığa gətdiyiniz heyvan budur. Gətdilər, dedilər ki, götürün, da olan budur. Mən də dedim ki, etiraz eləyirəm, da imtina eləmirəm, bu mənə vacib lazımdır. Yaşadığı evdə deyə baxırsınız, görürsünüz. Evim yoxdur, qaynımın evində müvəqqət olaraq məskunlaşıram, ailə başçım rəhmətə gedib, bir oğlum yanıb ölüb, biri birinci qrup əlildir, biri də Naxçıvanda hərbi xidmətdədir. Mənim ailə vəziyyətim çox çətindir, qazım 4 aydır bağlıdır, çıxanda baxa bilərsiniz, o deyil hala üstündədir, blomda. Yəni mən hər tərəfli imkansız bir adamım. Dəfələrlə də deyiblər, get müraciət elə hökumətə, sənə pensiya ayrılsın, sən heç ara çıxa bilmirsən, heç nə eləyə bilmirsən. Yəni elə bu özünə biznes proqram var idi, ona qoşuldum, dedim əşə, Allaha şükür, hökumətin Allah canını sağ eləsin. İndi sən deyinə görəm, cənab prezidentə sözün nədir? Cənab prezidentə mənim sözüm odur ki, dünya durduqca Allah ona can sağlığı versin. Amin. Amma bizim şikayətlərimizə yetərincə baxılsın. Biz çarəsiz çox yazıq bir insanlarıq. Ona görə ki, biz sürünürük. Sizdən artıq dərəcədə xahiş edirik. Bu məsələni bir xəbərlərinizdə bir nətər deyim, bir uzun, düzdür, o kamera bir 13 dəqiqə zad gedir deyə. Amma yəni, müzakirə eləyin də bizə də bir heç olmasa köməkli eləyin. Mütləq köməkli olsun. Bu açıqlanma girsin. Dövlət rəhbərlikləri də baxsın ki, burada cəmaat, yəni o malların şəkili də çəkilib də. O saat kameramızda. Bir də ki, yəni bu burdakı 4-5 nəfərin işi deyil də. Yəni ən azından bəlkə qeyd elədim 7000 nəfərin haqqı tapdılar. Bəli, tapdılar. Bu 4-5 nəfərin haqqıdır. İndi o kimsə nə bilir, nə fikirləşir, nə tər necə. Biz onu götürüb bir sağmal mal lazımdır. Yox, narazı çoxdur narazı şəxslər. Şəxsən mənə bəlkə də ən azı bir elə bir bu ərazidə bir 200 kənd ərazisində bəlkə bir 40-50 nəfər elə o vaxtda deyir ki, biz də şikayət eləmək istəyirik, narazıyıq, götürmürük, götürməyəcəyik. Almışıq, pisliyi almışıq. Ot yeyə bilir, çənəsi yəni, otu çıxır. Yəni, hazırda indi burada, yəni biz müraciət edirik, fərqi yoxdur. Yəni, lazım gələrsə bu narazıların sayını göstərmək olar. Yəni, 5 yox, 50 nəfər göstərmək olar. Çox da yəni, lazım olsa edirəm, çox da uzatmayaq. Yəni yenə də deyirəm, sizdən artıq dərəcədə xahiş edirik. Yenə də bu videolarımızda yəni kiməsə təhqir eləməmişik. Nə də kiməsə
məsələn, yəni, yalan deyil, şər deyil, betondur. Yəni nə də ortadadır, yəni şəxslərin özləri çəkilibdir, yəni budur. Uzun müzakirə edeyim.